kanalımıza müraciət edən Əjdər Əliyev bildirir ki, dostu Fərid ilə birlikdə fəhlə işləyirmiş. 2019-cu il tarixində dostu ona yeni bir iş tapdığını deyərək birlikdə işləməyi təklif edib. Dostunun evində Elvin adlı şəxslə görüşərək onun verdiyi işlə bağlı sənədlərə imza çəkiblər. Daha sonra Elvin adlı şəxs onları notariat idarəsinə çağıraraq başqa sənədlər də imzaladıb. Bir müddət gözləyən dostlara işlə bağlı təklif və ya çağırış gəlməyib. Hadisədən 2 il sonra müsahibimiz Əjdər Əliyevin evinə məhkəmə sənədi göndərilib. Sənəddə Əjdər Əliyevin 8 şirkət sahibi olduğu və həmin şirkətlərin vergi borcundan yayındığı bildirilib. Yalnız o zaman vətəndaş fırıldaqçılıqla üzləşdiyinin fərqinə varıb. Məsələnin təfərrüatları barədə müsahibimizin öz dilindən işitək. Bir yerdə fəaliyyət işləyirdik Fərid adlı şəxsına. Sonra Fərid adlı şəxs iş təklifi elədi mənə, dedi ki, bəs kasıbçılıq edirik burada, yaxşı iş var, gedək yaxşı işdə işləyək, bundan da yaxşı olar maaşımız. Mən də razılaşdım oyuna. Elvin adı şəxs var idi, gəldi Fərqilə. Fərqilə biraz sənətlər var, sənətlərə qol çəkdi. İş adına dedilər bizə işdir, yaxşı işdir, sənət cazı burada. Necə qol çəkdik. 3-4 gün keçəndən sonra yenə biz Elvin adlı şəxs zəng elədi ki, biz notarisi yaxınlaşmağız, yaxınlaşın notarisi, bir-iki dənə sənətlər də orada qol çəkin. Biz dedik ki, yəni gəlməyə yol pulumuz yoxdur, yəni, gün olmadı, fəaliyyət işləyirik. Dedi, biz mən maşın göndərəcəyim sizin üçün. Maşın göndərdik, getdik maşınla. Sonra gələndə də dedik, yəni yol pulumuz yoxdur bizim qayıtmağa. 50 manat bizə yol pulu verdi. Dedi ki, biz bu da sizin yol pulunuz. Yəni işimiz hazır olsun, işə gələndə bundan da böyük məbləğlər olacaq. Yəni yaxşı olacaq, işləyəcəyik. Yəni mən də ki, məlumatsız idim bu işdən. Sonra üstündən bir müddət keçəndən sonra maraqlanırdım elə ki, deyirdim, ay Fərid, Elvinə zəng elə, gör bu işimiz necə oldu. Zəng eləyirdik, deyirdik, gözləyin, gözləyin, biz iş düzəlsin, sonra özümüz xəbər edəcəyik. Bir müddətdən sonra biz də əlaqə saxlaya bilmədik oyuna. Bir müddətdən sonra ki, gördüyüm məhkəmədən bu yaxınlarda məktub gəldi. Biz vergiyə görə məktub gəldi. Və mən də o vaxtdan bu vaxta kimi bilmirdim, yəni belə bir şey var. 8 şirkət var, 8 şirkət var hesabımda. 8 şirkətin vergisi gəldi, 50 min məbləğində vergi gəldi. 2019-da baş vermişdi. Yəni, o vaxtdan bu vaxta gəldi, heç bir məlumatım yox idi. Məhkəmədən məktub gələn, komissiya məhkəməsindən məktub gələndən sonra bildim ki, biz belə adımda 8 dənə şirkət var. Dedim, bəs aldadılmışam da, həqiqətən yoxdur biz məlumatım, heç bir şeyim yoxdur. 8 dənə şirkət olan adamı belə bir şəraitdə qalması, yaşaması. Xeyr, gəlməyiblər, heç kim gəlməyib. Məhkəmədən bildirdilər ki, yəni, biz o işi baxmırıq da, biz vergi borcunu görə. Polisə müraciət verdik, 102-yə müraciət verdik, 1-ci bölməyə müraciət verdik. Nəticə? İşə baxırlar. Həmin adamları bilmirəm, tanımıram, heç Fəridi tanıyırdım orada. Fərid ilə əlaqə saxladıq. Dedim, mən də aldadılmışam. Elvin adlı şəxsi yoxdur, Orxan adlı şəxsi yoxdur. Boston şirkətlərdir, baxım burada. Biz 2019-da oldu, yəni Elvin adlı şəxslə Fərid tanış elədi bizi. Heç mən tanımırdım da heç birini, bilmirdim yəni. Tanış olandan sonra bir 10 gün deyim ya 20 gün deyim beləsinə, yəni ki, münasibətimiz oldu onlarla. O da bu işlərə görə deyir, yəni biz qol çəkmək lazımdır beləsinə, gedirdik, gəlirdik. Və sonra müharibə başladı, siz getirdiniz müharibə. Sonra bəli, müharibə başladı. 40 günlük müharibədə iştirak eləmişəm, ön cəbhədə olmuşam. Qabaqda iştirak olmuşam. Müharibədən gələndən sonra bildiniz bu söhbəti? Bəli, bəli. Müharibədən gələndən sonra bildik ki, məhkəmədən məktub gəldi, biz də onda bildik, xəbərdar olduq. Müraciət üçün aidiyyəti qurumlardır, yəni ki, xahiş eləyərdik, bu işə tezdən baxardılar, yəni maraqlanardılar, bir həqiqətən bilərdilər, yəni dərəcə casına alardı. 8 dənə şirkət olan adamın şəraiti belənsin olmasıdır. Biz orada Hüseyn adlı şəxs var, onu da axtardıq, əlaqə yaratmağa çalışdıq oyuna. Həbil bacısının yoldaşı götürdü telefonunu, danışdı bizimlə. Dedi, biz bu çoxdan belənsin işlərlə məşğuldur, dərəcə işlərlə məşğuldur. Hətta indinin özündə də axtarışdırdı, yəni
axtarırlar onu. Əmircan qəsəbəsində qalır özü də. Yeri bəllidir, axtarışçıdır, deyil, polis də axtarır onu. Çoxdan dələduzluq işlərinə məşğuldur o deyil. Vergi ödəməsi heç bir ölkədən çıxışımı, yəni qeydiyyatı bağladılar vəsiqədən. Davam edir məhkəmə, məhkəməmiz davam edir. Böyle aidiyyatı qurumlardan xahiş edərdim, bu işə baxardılar. Prezident partiyasına müraciət edərdik, işə baxardılar tezdən. Lazım olanlar cəzasını alardı. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.